Salam millət, hər vaxtınız xeyir olsun, necəsiz? Avtomobillərimiz necədir? Ümid edirəm, yaxşısınız. Maşınlarımız da yaxşıdır, hava bir balaca sərindir. Amma mənə sifariş gəlib, söz vermişəm ki, avtomobili düzəldəcəm. Ona görə də hal-hazırda Məhəmmədi kəndinə doğru irəliyirəm. Bakı kəndlərimizdən biri olan Məhəmmədi kəndinə doğru irəliyirəm. Nargilə dairəsindən uzaq yolu seçmişəm, çünki şəhərdə hərəkət eləmək qeyri-mümkündür. Deməli, avtomobil Hyundai Elantra-dır. 1.8-dir, səhv eləmirəmsə, Amerika istehsalı. Avtomat sürət qutusu ilədir, öz-özünə sönür. Artıq o avtomobil mənim yanımda bir dəfə olmuşdu. Bir dəfə benzin nasosunun istehsal qabiliyyəti aşağı olduğuna görə o avtomobil yaxşı getmirdi. Mən onu təmir eləmişəm, hər şey qaydasındaydı. Artıq üstündən bir 2 ay, 3 ay keçib. İndi də öz-özünə sönür, sönməyə başlayıb. Yenidən mənə dəvət eləyiblər ki, yerində baxım avtomobil. Daha doğrusu, mən özüm dedim ki, qoy qalsın, gəlmə. Yolda filan sönüb eləyər, Allah uzaq eləsə, qəza baş verər. Mən də istəmirəm bu belə şey. Yəqin ki, bu videomuz ustalar üçün olacaq. Və ona görə də ustalardan çoxlu like gözləyirəm bu videoya. Əgər orada avtomobildə nasazlığı çəkmək imkanım olsa, çəkəcəm. Yox əgər çəkmək imkanım olmasa, bu barədə heç olmasa qısa-qısa fraqmentlər eləyəcəm. Əgər mənə icazə verilsə və başqa şeylər də tələb olunsa ki, avtomobil necə diaqnostik olunsun, filan bes məkan, bunları da çəkəcəm, sizə təqdim eləyəcəm. Yenə də deyirəm, sürücülərimiz üçün, hamısı üçün maraqlı olmaya bilər. Bu videonu sırf ustalarımız üçün, sənəti öyrənən ustalarımız üçün çəkirəm. Ola bilsin ki, peşəkarlar üçün də orada xırda nəsə bir, balaca bir nüans olsun. Davam eləyək, gedək çataq avtomobili yana, görək başımıza nə gəlir. Salam cəmat, hər vaxtınız xeyir olsun. Deməli, Məhəmmədi kəndindəyəm. Gəlmişdim avtomobilə baxmağa, nəysə öz-özünə sönür filan bez məkan. Yanacaq hesabatına, hava hesabatına baxdıq, hər şey qaydasındadır. Qərar vermişəm ki, dirsəkli valın sensoru xarabdır. Dirsəkli valın sensoru alınıb, deyir, buradadır. Öz-özünə sönür. 2-3 dənə variantı ola bilər. Ya mühərikin idarə etmə blokudur. Mühərikin idarə etmə blokunun kabellərini filan yerləyirəm öz-özümə. Yəni, hər şeyi yerləyirəm. Mühərikin idarə etmə blokunu yerləyirəm. Kabelləri yerləyirəm. Heç bir yəni, təsiri filan yoxdur da. Nəysə, deməli, burada sürücünün atası da mənimlə bərabər yan-bayan durub. Sürücü ilə bərabər mühərikin işinə baxırıb. Baxın, mühərik yerinə necə işləyir. Qulaq asın. Mühərik yaxşı işləyir. Mühərikin işi ilə heç bir problemimiz yoxdur. Amma, deməli, Aqsaqqal deyir ki, mən bu ilə sürətlənəndə və yaxud da ki, sürəndə avtomobildə nəsə çatışmır. Bəlkə o nəsəyə baxasan, bəlkə o nəsəni tapasan. İndi mən də axtara. Deməli, burada beləncə bir şey var. Baxın. Bu babin, baba, dırnağım keçmir. Demək olar ki, keçmir. Bu babin, dırnağım keçmir. Bu babin, boş qabdır. Baba, əməlli başda burada boş qab var. Dırnağım keçir, ilişi qalır. Barmağım da ələ keçir içinə. Bu babində dırnağım keçmir. Bax, dırnağım keçmir, burada boşluq var. Deməli, bu babin. Bu birisi babinlərin hamısından seçilir. Fərqlidir. Başqa modeldir, başqa sortdur. Nə bilim, geydirmədir və yaxud elə orijinalı budur, bunlar geydirmədir. Mənim üçün heç bir fərqi yox. İndi qərar verdim ki, belə deyək də, babinlərin işinə baxım. Asiloqramanı qurmamışam. Heç nə qurmamışam. Asiloqrafım da zəif asiloqrafdır, bilirsiniz. Amma induktiv xətkeş var əlimdə. İndi baxırıq, baxın. Bax, birinci silindirin asiloqraması. Görsünüz, amplitudaya bax, iskranın. İkinci silindirin asiloqraması. Əyrimçə-yürümçə bir şeydir, sönməsi yoxdur, amma amplitudası böyüdür, iskra var. Görsünüz, kim asiloqramanı oxuya bilirsə, artıq arxadakı quyruqdan tutdu. İndi üçüncü silindir asiloqraması. Baxın.
Baba 3. silindiri. Baba 3. silindirin açılı duramaz. 1. alışma amplitudasına baxın. Hələ mən sönmə amplitudasını demirəm ha. 1. alışma amplitudası. İndi 4. silindirin açılı duramaz. Baxın. İskraya baxın. Mən bunu ustalar üçün çəkirəm ha. Sürücülər üçün çəkmirəm. Deməli, induktiv xətkeşlə yoxlama zamanı aşkar olunmuşdur ki, avtomobildən, babinlərdən biri öz keyfiyyətinə cavab vermir. Məlum məsələdir ki, dəqiqlik testi osiloqrafla olur. Yəni, bundan o tərəfəsi yoxdur da. Dəqiqliyin, yəni osiloqramasından o tərəfəsi yoxdur. Burada iskra yoxla, nə bilim nəyə. Mən çıxardım o silindirdəki sveçanı, belə deyək, babinin ucuna taxıb, hər hansı bir massaya otuzdursam, o iskra verir. Yəni, hər şey qaydasında deyə, maşın yaxşı işləyir. Mən ayranda da onu, avtomobil titriyir, baxın. Bax, ayıram üçüncü silindir, bax. Gördünüz? Lalar. Bax, taxdım, düzəldi. Bu işləyir, problem yoxdur. Amma yaxşı işləmir. İndi bildiniz, işləyirlə işləmir arasındakı fərq nədir? Yaxşı işləmir arasındakı fərq nədir? İndi bildiniz ki, diagnostika necə olur? Diagnostika belə olur. Yəni, dalından ştekeri çıxmaqla diagnostika eləmirlər. Hə, ola bilər ki, avtomobil, belə deyək də, hər hansı bir vəziyyətdə artıq üçlü yürücə silindirin biri işləmir. Hə, onu müəyyən eləməkdən ötürü, hələn ştekerləri çıxardıb, hansısa babinin və yaxud da sveçanın işləmədiyini müəyyən eləyə bilərsən. Amma bu halda sən duxun çatar, necəsə öyrənəsən ki, bunun hansısa silindir işləmir. Bu silindir işləmir. Bax, bu silindir. Yolda qalmayın, kişilər.